Salam, hər vaxtınız xeyir. Bugün sizlərlə hazırladığım heyva pavidlasının reseptini paylaşıram. Heyvaları salfetka ilə silib, yuyub, xırda doğrayıram. Doğranmış heyva 1 kiloqram yarım alındı. Dərin qazana 1 litr su əlavə edirəm. Su qaynadıqda isə heyvaları əlavə edirəm. Qazanın qapağını örtüb, yüksək ateşdə 30 dəqiqə pişirirəm. Otuz dəqiqədən sonra qazanın qapağını götürürəm ki, tərkibindəki su tam buxarlansın. Su buxarlandıqdan sonra heyvanı blenderlə yaxşı əzirəm. Blenderi olmayan xanımlar məncə kartoşka əzənlə də əzə bilərlər. Üzərinə 1 kiloqram şəkər tozu əlavə edib yaxşı qarışdırıram. Tez-tez qarışdırmaq şərti ilə zəif odda qatlaşana qədər pişirirəm. Məndə pişirmə müddəti təqribən 1 saat apardı. Ocağın istiliyinin asılı olaraq pişmə müddəti sizə biraz fərqli ola bilər. Hazır olana yaxın isteğe görə ətirləndirici olaraq hil əlavə edə bilərsiniz. Budur, dadlı pavidlamız artıq hazırdır. Soyudaraq və yaxud qaynar steril bankalara yığıram. Pavidla soyuduqda daha da qatlaşır. Bu qədər. Bişirən hər kəsə nuş olsun. Videomu izlədiyiniz üçün təşəkkür edirəm. Reseptimi bəyənməyi, yeni reseptlərdən xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.